Yəni Yə perspektivi bu, var. Bunu mən təbii ki, demim, amma bu əslən bu çəklərin qiymətləri çox dəyərlidir. Yəni onların bu günkü qiymətləri siz ıı, necə hesablanmalı idi? Əslən bunu hesablanma metodları qanunvericilikdə var. Siz özəlləşdirmə prosesi başlayanda bütün dövlət əmlakını qiymətləndirməli idiniz. Bunun qiymətləndirmə metodu da var əslində. Və nəzər alsak ki, düzdür, çox talandı dövlət əmlakı. Məsələn, şirkət pabrikalarda ki, motorlar söktü, aparıb satdılar qara bazarda orda. Metallolom kimi İran'a satdılar, elədirlər amma onu bugünkü qiymətlə deyil. Onu özəlləşdirmə açılıanda dövlət aktivlərindən alda bunların balans qiymətləri var. Yəni balansda hansı ən məqamları var. Qiymətləndirəndə düşünürəm ki, bu qiymət rəkil 10.000 dollar olar, yəni bir, bir özəlləşdirmə payının qiyməti olar. Ki mən düşünürəm ki, o məbləğ özü də azad edilmiş bir məbləğdir. Azad edilmiş bir məbləğdir. Təbii ki, bunu iqtisadçılar daha dəqiq hesablaya bilərlər. Əslində biz bunu rəhbət və bunu sizə danışmalı deyik. Bu deputat duruşda danışmalıdır. İbətə çalışmır da. Danışmırsınız ki biz. Danışmır. Siz bura, bura mən yox deputatı çağırmalısınız. Demə siz idib tapaq. Sənin seçkin bax belə suallara görənləndib. Bu nə cavab verə bilərsən? Çıx bunu parlamentdə səsləndir. Getsinlər kim ki onları parlamentdə təmsil edən deputatlar var da. İndi onun bura. Kesin qapısını döysün. Düzdür sən burada yox oturmusan. Va iki dənə qanun var. Va bunlar, bunlar, bunlar var. Bunlar danışılıb, ekspertlə danışılıb, evdə qanunsuzlular oldu da. İkinci öləsinə qanunu hələ qüvvədədir. İkinci öləsinin qanunun müddət tələbləri də pozulub. Köhnə 30-cu maddəsi var. Deyir ki, bu qanunla ziddiyyət yaratmayan köhnə qanun mövcud hələ də qüvvədədir. Bircələşmə qanununa qədər gedər. Bax, mənim özəlləşmə çəkim əlimdə qalıb. Niyə bu məsələni parlamentə durub danışmırsan? Şikayətçilər çox hamısı yaşlı insanlardır, çoxu pensiyonerdir. Hamısı deyir ki, bu şəkildə qalıb, mən onu istifadə eləyə bilməmişəm, istifadə etmək istəmişəm, müəssisəmiz özəlləşdirilməyib. Yəni sadəcə yüzlərlə şikayət onun altına gəlmə mümkündür. Ki onlar diplomatlardan çox işə incitdir. Çünki dəlilcilik qanunların icrasında əsas mühtəlik deputatlardadır, Milli Məclis üzvlərindədir. Amma onlar məsələn danışmırlar. Korporativ maraqlara görə danışmırlar, siyasi maraqlara görə danışmırlar və yaxud ümumi tədansının qorxularını. Amma faktiki olaraq budur, budur ki, vətəndaşların əllərində xeyli sayda büdcələr qalır. Onları ya kompensasiya edilməlidir, ya çək investisiya fondları qurularaq vətəndaşlardan fikirləri yığılmalıdılar və broker kimi hər hansı fondlar onları özəlləşdirmədə, yerləşdirməlidilər ki, vətəndaşlar oradan daha sonra dividendlərini ala bilsinlər. Ə, yəni gəlir qazanclarına götürməsinlər. Amma bu ədalətsizlik aradan götürməlidir. Yoxsa bu götürməsə bu hər nişə danışılacaq. Yəni ümumiyyətlə publik məsələləri müsahibəyə çıxartmaq istəminlər bu insanlar. Yəni ictimai marağın olduğu məsələləri müzakirəyə çıxartmaq istəminlər. Korrupsiya faktlarını gündəmə gətirmək istəminlər. Yəni o təyin olmuş şəxslər orda Halbuki dediyim ki, büdcə üzərində nəzarət etməsə, həyata keçirən əsas orqan baxanda belə parlament normal bir dövlətdə və o insanlar vətənlərinə xəyanət edirlər. Mən ona başqa ad verə bilmərəm. Yəni yetimin haqqını birisi yeyirsə, ona nəzarət etməli olan şəxs onu nəzarət eləmirsə, o səsdim Ermənindən daha acıq insandır. Çünki Erməni cəbhənin o biri tərəfində bizim sən düşmənindir. Bu sənin üçün gizli düşməndir. Nəslivin düşməni, tarixinin düşməni, gələcəyin düşməni.